Mərhəmətli Dələduzu Nəsimi polisi saxladı. Nəsimi rayonu Mirəli Qaşqay küçəsi ev 20 ünvanında yaşlı qadına qarşı quldurluq edilib. Nəsimi rayon polis idarəsinin 21-ci polis bölməsinə müraciət edən zərər çəkən binanın girişində ona naməlum şəxsin hücum etdiyini, zorakılıq hərəkətləri ilə əlində, içərisində 3200 manat pulu, şəxsi sənədləri, bank kartları və bir ədəd mobil telefon olan çantasını talayıb qaçmaqda quldurluq cinayəti törətdiyini bildirib. Bakı Şəhər Baş Polis İdarəsi və Nəsimi Rayon Polis İdarəsi 21-ci Polis Bölməsi əməkdaşlarının həyata keçirdikləri təxirə salınmaz əməliyyat tədbirləri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş paytaxt sakini Mirzə Əliyev saxlanılaraq istintaqa təqdim edilib. Araşdırma zamanı saxlanılan şəxsin qeyd edilən hadisədən bir neçə ay əvvəl zərər çəkən qadına qarşı başqa cinayət törətdiyi də müəyyən edilib. Belə ki, Mirzə Əliyev 13 sentyabr 2019-cu il tarixində həmin qadın Nəsimi rayonundakı marketlərdən birindən çıxarkən onun əlində olan paketləri daşımağa kömək etmək adı ilə onu yaxınlaşıb. Paketləri evə qaldırandan sonra zərər çəkən qadın Mirzə Əliyevə su gətirmək üçün mətbəxə keçən zaman o xanımın içərisində 2350 manat olan çantasını oğurlayaraq hadisə yerindən qaçıb. Sonuncu dəfə isə qadını bankomatdan pul çıxaran zaman görən Mirzə Əliyev onu təqib edərək binanın girişində ona hücum edib. Marketdən çıxanda kömək eləmişəm, evinə aparmışam, ondan sonra sumkasını götürüb aparmışam. İkinci də baydaydım, gördüm, o da gəlib banka. Baydan o çıxandan sonra getdim, tanınca evlənim, blokdan dartdım əlini aldım sumkasını. Qeyd edək ki, Mirzə Əliyev barəsində Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin 177.1 oğurluq, yəni özgənin əmlakını gizli olaraq talama və 181.2.2 quldurluq, yəni özgənin əmlakını ələ keçirmə maddəsi ilə hücuma məruz qalmış şəxsin həyatı və ya sağlamlığı üçün təhlükəli zorakılıqla və ya belə zorakılıq tətbiq ediləcəyi hədəsi ilə bağlı olan basqın təkrar törədildikdə maddələri ilə cinayət işi başlanılıb. Bu şəxsin əməllərindən zərər çəkən başqa vətəndaş daşlarda varsa, ərazi üzrə polis idarə şöbə və ya bölmələrinə müraciət edə bilərlər.